Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son günlər verilişinə çağırdığı qonaqlarla qalmaqal yaşayan aparıcı Rövşanı Asəf kızının sözü Nacihan Abdullayeva ilə çəp gəlib. Ola yazır ki, Asəf kızı spesiyar proqramında qonaq etdiyi Nacihanı qəzəbləndirib. Buna səbəb isə Abdullayevanın mən Azərbaycanlı bəylə evləndiyim üçün popülyarlığım artdı. Instagramda Türk gəlin görməmişəm sözlərinə orada yoxdur da, hamı çıxıb özünü ərə getməklə məşhur etmir cavabı olub. Abdullayeva xahiş edirəm sözlərinə diqqət edin. Mən özümü ərə getməklə popülərləşdirməmişəm. Zaten Instagramda müəyyən qədər gündəmə gəlmişdim. Sonra izdivac verilişinə çıxdım deyərək özünü müdafiə edib. Asəf qızı isə yenə də öz fikrində qalıb. Bundan sonra deməyim odur ki, Instagram və ərə getməklə yadda qalmaq bir işdirmi sualını ünvanlayıb. Nacihan, siz elə danışırsınız ki, mən şoktayam. Əminəm ki, izləyicilərim də reaksiyalarını gizlədə bilmirlər. Siz niyə bu qədər ərə getməyə ilişmisiniz? Sözləriylə qəzəblənib. Rövşanə ondan işinin məğzini izah etməsini istəsə də, Abdullayeva aparacıya sərt cavab verib.